Rahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyai vel murselin. Ebil Kasimi Muhammedin el Mustafa ve alihi tahirin. Allahümme salli ala Muhammed tahirin Muhammed. Hal hazırda bir mümin kardeşimizin toyudur. Ve bizleri de davet etmişti. Bir növ vaxt darlığına göre ve bu dersin bir növ savabı o toyla beraber olduğuna göre biz tercih edildik burada iştirak edelim. O kardeşimizin ve bütün Müslüman ümmetinden evlenen her bir mümin ve müminenin Allah razılığına kavuşmaları için ve halal ruziye malik olmaları için ve bu dünya ve ahirette müvaffak olmaları için salavat zikredeyim. Allahümme salli ala Muhammed ali Muhammed. İnşallah bugünkü bahsimiz ilmi bir bahsdi. Yani tarixi hadisə danışılmayacaq. Müəyyən əxlaqi mövzulardan da danışılmayacaq. Sırf elmi bir mövzu. Hədis qaydası var. Həmən o hədis qaydası mən geniş şəkildə bu günləri ətraflı izah eləməliyəm ki, həmən o qaydanı istifadə eləyəndə bəziləri deməsin ki, bu nə qaydadır, bizdə belə bir şey yoxdur və yaxud mən belə bir şey eşitməmişəm. Şəxsin eşitməməsi, bilməməsi bizim üçün əhəmiyyət kəsb eləmir. Kitablarda olan dəlil sübutlara söykənərək, biznillah, bir qayda geniş surətdə izah eləyəcəyik. Ve sizlerden de, mümin müminattan da karşımız belədir ki, dikkatli olsunlar, çünkü bu elmi bir qaydadır. Onu düzgün təhvil almayan da, nəticə də düzgün olmayacak. Salavat zikirli Muhammed var. Qaydanı izah eləməzdən öncə, bir vacib məsələyə toxunmamız lazımdır ki, mömin qardaşlardan biri zəng vurdu, belə bir sual elədi. Keçmiş bizim o keçmiş həftədəki dərsimizi izləyib, tam dəqiqliyi ilə, incəliyi ilə, lillahilhəm, diqqətli insanlar vardı. Belə bir sual verdi. Bilə-bilə, bu şey ola-ola, onu yoxdur demək mümkündürmü ki alimin haqqında? Məsələn, bir nəfər elm əhlidir, alimdir. 20 cild, 30 cild kitab yazır və cəmiyyət arasında alim kimi tanınır və məəzalik müəyyən bir həqiqəti ola-ola bu adam danır, deyir, bu yalandır. Demir, mən qəbul eləmirəm. Mən qəbul eləmirəm, bəli, haqqım var. Sən alimsən, müzakirə eləyəsən, dəlil-sübut gətirəcəksən, deyəcəksən, mən qabul eləmirəm. Tamam, bu normal bir haldır. Amma olan şeyə deyəsən ki, bu yoxdur, yalandır, buna don giyindirmək mümkün deyil. Belə bir sual verdi, axı bu 5 mühəddis və müfəssir Həzrət Əli Əleyhisselamın haqqında Maidə Suresinin 55-ci ayəsinin nazil olmasını nəql ediblər. Bunu nəql eləyə bu adam necə olur ki, bu addımı atır? Deyir ki, bunlar belə bir şey nəql eləməyiblər. Əhl-i beyt mövzusu çox həssas bir mövzudur. Siz elə bilməyin ki, əhl-i beyt mövzusu fəqət fəzilət mövzusudur. Ki, təvəssül eləmək olar ya yox. Bəzi qardaşlarımız elə bilir ki, hələ əhl-i beyt, yəni təvəssül üçün bir vasitə. Yəni, işin dara düşəndə, Əhl-i beytə üz tutursan, işin darda olmayanda heç yada düşmür. Əhl-i beyt var, ya yox. Yəni, əhl-i beyt müşküllərdən, problemlərdən,
bir növ Allah'a daha tez yakınlaşmaq fikrim varsa, Əhl-i Beyti istifadə edir. Bəziləri bu cür nə düşünür və səhv edir. Əhl-i Beyt deyəndə, yəni tohid, nübuvvət, ədalət, imamət, məad. Üsulüddin nəzərdə tutulur. Məsələn, qısa bir misal var. Allah nəsib eləsin, bizim o bir növ o kitabça tamamlansa, ilk ibtidası tohid kitabıdır. Əhl-i Beytdən gəlmiş mötəbər, səhih sənəd, hədislər ki, orada tohid şiyə etiqad elədiyi, bizim imamlarımızın etiqad elədiyi tohiddir. Bir misal varım orada. Tərəf müqabildə, bəzi təriqətlərdə Allah Taala səhih sənəd hədislərində onların şabun əmrəd üzünə tük bitməyən cavan oğlan simasındadır və cəhdül qatat və saçı da qıvrımdır. Həmən bu hədis İmam Rıza əleyhissalamın yanında zikr olunur. Bu necə var elə? Necə var? Elə. Bir iki kəlmə ixtilafı ilə. İmam Rıza əleyhissalam dəhşətə gəlir və o tərəf müqabilə deyir ki, utanmırsınız Allaha belə şey nisbət verirsiniz. Allah düşmənləri Allaha belə deyə bilmədi. Siz axı müsəlman ümmətisiniz. Allah Taala nə cavan oğlandır, nə üz tükü var, nə saçı qıvrımdır. Leysə kəmisli şey, bu nə iftiralardır Allaha atılır. Hədisin də sənədi səhihdir. İmam Rıza əleyhissalam. Əhl-i Beyt deyəndə yəni tohid. Fəqət fəzillət təvəssüldən getmir bizim söhbətimiz. Mövzu ağır olduğuna görə, tohid, nübuvvət, imamət filan, ona görə Əhl-i Beyt haqqında bəzi məqamlarda gərək bilərəkdən addımlar atılsın. Bir misal varım, sonra qaydabın öz bəhsimizə. Məsələn, diqqət edin əziz qardaşlar, salavat zikr edin Muhammed və Muhammed. Allahümme səllə Muhammed və Ali Muhammed. Deməli, təliqat-ı zəkiyyə alə əl-əqaid-i vasitiyyə. İbn Teymiyyənin Əqaid-i vasitiyyə adında kitabı var. İbn Cibrin adında məşhur bir alimdir. O kitaba haşiyə yazır. Bir növ İbn Teymiyyənin o yazdığı bir neçə səhifəli kitaba iki ciltli və ya bir neçə ciltli şərhi vardır. Oradan bir misal gətirir ki, görək, yəni bu adi hal alıb. Əhl-i Beytin fəzillətlərini gizlətmək, olan şeyə yox demək bəzilər, bəzi təriqətlərdə normal bir haldır. Çünki bunu eləməsək, təriqət davam eləməyəcək, əldən gedəcək. Misal, deməli, təliqat-ı zəkiyyə ələl-əqidə əl-vasitiyyə müəllif fadiləti şeyx əllamə Abdullah ibn Abdurrahman ibn Cibrin. İbn Cibrin kimi məşhurdur həmən bir şəxs. İkinci cilddə səhifə 223. Diqqət edin kəlməsinə. Amma mə dəkərəhu rafidə və nəhvuhum min ənnəha xassatun bi Aliyin və zürriyyətihi və zəvcətihi fəleysə alə dəlikə dəlilun. Təthir ayəsi işitmişsiniz. Əhzab suresinin 33. ayəsi. Həmən bu İbn Cibrin deyir rafizilər, yəni bizləri nəzərdə tutur. Və onlar kimilər? Deyirlər ki, həmən bu ayə aiddir Həzrəti Əliyə və onun zövcəsinə və evladlarına. Deyir, bu iddiaya dəlil yoxdur. Belə bir şey İslam dinində yoxdur. Və rəvə ənəhu əleyhissəlam ləmmə nəzələt hədihil ayə dəət Fatimə, dəə Fatimə və ibnəyhə və Aliyyən kisa hədisini gətirir. Deyir, o rafizələr özlərindən hədis uydurublar ki, Əhzab surəsinin 33-cü ayəsi nazil oldu. Peyğəmbər sallallahu aleyhi ve aleyhi ve sellem qızını və Əli aleyhissalamı və nəvələrini dəvət edir Həsən Hüseyin aleyhissalamları əbanı atar onların üstünə
ve ayeni okuyur ve buyurur Allahümme haula ehli beyti. Ya Rab, benim ehli beytim kimdir? Bu ebanın altında olanlar. Deyir, belə bir hadis yoxdur. Bu nədir? Uydurmadır. La yasuhu hadəllək. Bu hadis nədir? Səhih deyil. Yaxşı. Qəbul. Bu alimin fikrin xülasəsini çıxardı. Əhzab suresinin 33-cü ayəsi 5 nəfərin 5 kimsələ ki deyir, olan haqqında nazil olmayıb. O hədislər ki var, deyir ki, Peyğəmbər dedi, mənim əhl-i beytim bunlarda əbanı attı. Bu nədir? Səhih deyil. Bu kəlməni unutmayın, səhih deyil. İndi əlimdə olan kitaba nəzər salam. Səhih Müslüm. Yəni bu adam Səhih Müslümü oxuyub yoxumayıb. Mən üçün təəccüblü gəlir. Ola bizim siz üçün təəccüblü gəlir. Oxuyub, oxuya deyir ki, belə bir şey nədir? Yox. İndi görək var yəni. Əvvəlcə biraz qaranlıq hədis oxuyacağım, sonra açıq aşkar bir hədis oxuyacağım. Diqqət olun. Bu çapılan səhifə 946-da hədisin nömrəsi 2424. Falan kəsdən, falan kəsdən, falan kəsdən səhifə 946, hədisin nömrəsi 2420-dir. Peyğəmbər qara rəngli bir əbası olur, Həsənin, Hüseynin, Fatimənin, Həzrət Əli Aleyhisselamın və özünün üstünə atır və qal və deyir, İnnəmə yuridullah liyudhübə ənkum rizə əhləl beyt və yutahirəkum tatvirəm var. Bu ayəni nəyir? Oxuyur. Bir nəfər İraq tuta bilər, axı şeyh demədi ki, əbana atıb bu ayəni oxumayın. O dedi ki, əbana atıb, bunlar mənim ailəmdir, əhl-i beytim bulardır, əhlim bulardır. Belə bir şey deyir. Ən azından həmən bu əba kimin üstünə atılıb, ey müsəlmanlar. 5 nəfər. Və bu ayə, o əba onların üstündə olanda kim üçün oxunur? 5 nəfər üçün. Bu biraz nədir? Qaranlıq. İndi gəlin ən açıq aşkarına. Yenə Səhih Müslüm. Təqribən 1, 2, 3 səhifə arxaya gedirik. 440-cı səhifə. Deməli, burada nömrəsi 32 nömrəli hədisdir. Hədisi oxuyuram. Diqqət edin. Ləmma nəzələt hadihil ayə. Fəqul ta'alu nəd'u əbnəana və əbnəakum. Həmən bu ayə hansı ayədir? Yox. Ta'alu nədu əbnəəna və əbnəəkum. Mübahilə ayəsi. Mübahilə ayəsi nazil oldu. Müslüm nəql eləyir, özü də kimdən? Deməli, Ən Bukeyr ibn Mismar, Ən Amir ibn Sa'd ibn Əbi Vaqqas, Ən Əbihi. Sa'd ibn Əbi Vaqqas, Peyğəmbər səhabəsindən. Nəql. Bu ayə nazil oldu, Dəa Rəsulullah. Rəsulullah dəvət elədi kimi? Əliyyə, Fatimətə, Həsənən və Hüseynən. 4 nəfəri Peyğəmbər neyir? Dəvət. Fəqalə, Allahümmə haula əhli. Mənim əhlim kimdir? Allah, Peyğəmbər nizədir sən? Peyğəmbər əbanı atır, deyir, ayəni oxur. Əhlil beyt. Mübahilə ayəsi nazil olur, yenə 5 nəfər. Mənim əhlim bulardır. Səhih Müslümdəki hədistən qaçmağa yer var. Amma Əhməd ibn Həmbəlin müsnədində olan hədis hələ ağanın kəlmə-kəlmə inkar elədiyi hədistir. Və hədis də səhih hissələtdir. Diqqət edin, İmam Müsnəd Əhməd ibn Həmbəl 241-ci ildə vəfat edib. Deməli, Şüib il-Ərnautun filanın 4 nəfərin təhqiqi ilə Əl-Cüz-i Thamin vəl-İşrin 28-ci cilddə səhifə 195-də hədisin nömrəsini unutmayın. 16988-ci hədis. Filan kəsdən, filan kəsdən, filan kəsdən gəlirik məhəlli şahidə. Peyğəmbər əbanı atıb və bu 5 nəfər əbanın altında
ayeni okuyor. İnnemâ yuridullâh li yüzhibe ve kâle, peygamber dedi, Allahümme haula ehli beytim. Benim ehli beytim kimdir? Onlar. Ya Şeyh Cibrin, bu hadisleri okumamsa ve hadiste mühakkiki yazır aşağıdaki hadis sahih-ü senettir. Yalan hadistedir. 16.988. hadis. Hadis sahih-ü senettir. Peygamber'e bana atır. 5 nefer altında tethir ayesini okuyor ve qeyd edir. Benim ehli beytim kimdir? Ebanın altında olanlardır. Ama bu alim bu hadisler ola ola deyir nedir? Sahih yoxdur. Belə bir şey əslən yoxdur. Danır. Bu bir mülahizə idi ki, o qardaşımızın sualına cavab olaraq. Salavat zikr eləyə Muhammed. Allahümme salli ala Muhammed ve ali Muhammed. Qayda nədir? Hədis elmində olan qayda hansı qaydadır? Diqqətli olun. Zayıf-ı senet hadisdir. Hadis zayıftır. Hadis nedir? Zayıftır. Eğer bu zayıf-ı senet olan hadis, dikkatli olun. Eğer bu zayıf-ı senet olan hadis, bir neçe yolla nəql olmalıdır. Mesela, Abdullah ibn Abbas'ın, Ebu Zer Gıfari'nin, Hazreti Ali Aleyhisselam'ın, Hazreti Hasan, Hazreti Hüseyin, Fatime-i Zehra, Cabir ibn Abdullah el-Ensari, Enes, filan filan filan. Bir hadis zayıftır. Ama onun nəqli müxtəlif vasitələrləndir. Məsələn, 10 sahabenin diliyle bu hadis nə olunur? Ama hadis özü-özlüyündə nədir? Yəni bu sahabelerden səvayı, rəvayətin sənədində olan bəzi ravilər nədir? Məlum deyil, məcbul deyil, filandır, filandır. Yəni, rəvayətin sənədin elmi baxımından yanaşanda rivayət nədir? Zəifdir. Amma bu zəif rivayət bir neçə yolla nəql olunsa, zəiflikdən çıxır, həsən məqamına qalxır. Bir daha təzədir. Hədis 100% zəifdir. Şək yoxdur. Bütün alimler bir kelime deyirlər ki, 11 nömrəli hədis nədir? Zəifdir. Amma həmən bu 11 nömrəli hədis, məsələn deyirəm 11 nömrəli hədis. Həmən bu hədis 10 səhabədən nəql olunub. Bu hədis nə olacaq? Yolların hamısı cəm olur, hökm çıxarılır. Həmən bu hədis nədir? Həsəndir. Hətta, indi qeydlər getirəcəm. Yalan hədis, zəif hədis yalan hədisdir. Zəif hədis yalan hədisdir. Düzdür, yalan hədis zəifin bir qisimləri kimi götürür. Amma zəif məfhumu böyükdür. Onunla bir növ sizi mövzudan yayındırmaq fikrim yoxdur. Hətta yalan hədisin özü, əgər yolu müxtəlifləşdirsə, həmən o yalan hədis bir növ əməl olunmaq məqamına o da nə olur? Qalxır. Həsən hədisin özü, əgər yolları müxtəlif oldusa, həsəndən qalxacaq nəyə? Səhiyyə. Yəni, belə bir qanun var. İndi biz bu qanunu ispatlamalıyıq və ispatladıqdan sonra Maidə surəsinin 55-ci ayəsi ilə, yəni Həzrət Əli Aleyhisselamın rükü halında üzüyü verməsi ilə nə əlaqəsi var? Onun inəcəyi sübut edəcək. Birinci atacağımız addım, yəni birinci təqdim olunan fikir budur. Məşhur olan şey üçün sənəd şəriətimizdə tələb olunmur. Yəni bir şey məşhurdur. Məsələn, Hazreti Resulullah Muhammed sallallahu aleyhi ve sellem Mekke'den Medine'ye hicret edilir. Veyahut ilk Müslümanlar Habeşistan'a hicret edilir.
və yaxud Bədir müharibəsi olur, və yaxud Ühüd müharibəsi olur, və yaxud Xeybər müharibəsi olur. Hədis də yoxdur, sənəd də yoxdur. Bunların hökmü nədir? Bu şeylər haqdır ya batildir? Niyə haqdır? Çünki bir mövzu məşhurlaşa və məşhur olaraq əksər üləmalar tərəfindən məqbul sayıldısa, orada sənəd axtarmaq nədir? Tələb olunmur. Dəlil var bu sözlə? Bəli. Diqqət edin, təqdim edin. Əvvəlcə, Ruhul Məani, İmam Alusinin Ruhul Məani təfsiri 6-cı cild, səhifə 167-dən yarım sətir kəlmə oxuyacaq. Ağa buyurur, diqqət edin. Deməli, və qalibül əxbariyyin ələ ənəhə nəzələt fi Aliyyin kərrəməllahu vəcəl. Hədis alimlərinin, yəni mühəddislərin çoxsu deyirlər ki, üzüy ayəsi, yəni rüku halında sədəqə vermək ayəsi nazil olub kimin haqqında? Hədisi kim nəql edir? Mühəddis. Onlardan biz bilirik ki, bu işi kim görüb? Həzrət Əli Aleyhisselam. İmam Alusi deyir ki, mühəddislərin çoxsu qalib deyirlər ki, bu ayə nazil olub Həzrət Əli Aleyhisselamın haqqında. Və mühəddis də bugünün mühəddisi deyil. Peyğəmbər zamanından sallallahu aleyhi və aleyhi və səlləm bugünkü günə qədər. Mühəddislər hədisi bu alim digərinə ötürür, obursa alim digərə və s. və s. bugünkü günə qədər qorunub, saxlanır. İndi belə olan şeylər üçün sənəd araşdırmaq lazımdır ya yox? Diqqət edin. Birinci, üç mənbə qeyd edəcəm. Birinci mənbə, deməli, İ'lan Muvaqqa'in ən Rabbil Aləmin. Deməli, İbn Qeyyimil Cüziyyənin ikinci cild, səhifə 354. Diqqət edin kəlməyə. Çünki bu ilmi istilahlar. Deyir, və in kənət hədihil əhadis la təsbutu min cihətil isnad. Bir neçə hədis qeyd edir. Məsələn, əgər bir qəbilədən bir nəfəri öldürsə, həmən o qatilin o qanpılı ki ödəməlidir ya, həmən o ödəyəcək qanpılı qəbilənin üstündədir. Ona deyərlər, aqilə. Və bir neçə buna bənzər hədislər qeyd edir, məsələn, iki nəfər alver edir, aralarında ixtilaf düşür. Deyir, əgər pulla o satılmış bir növ əmtə, mal və o satılmış şey qalırsa, biri digərinə onu neynəməlidir, qaytarmalıdır. Əgər satılıb qalmayıbsa, nə bunda pul qalıb və yaxud o bursunda da satılan əşya qalmayıb, onun da özünün hökmü vardır. Hədislər qeyd edir, İbn Cüzi belə bir şey nəql edir, buyurur. Bu hədislər la təsbut min cəhətil isnad. Bunların heç birinin sənədi nədir? Sabit deyil, səhih deyil. Hamısının sənədi nədir? Problemdir. Filan kəsdən, filan kəsdən, filan kəsdən, o filan kəslərin biri nədir? Ola bilsin, yaddaşı zəifdir, ola bilsin, yalancıdır, ola bilsin, ola bilsin. Yəni, rəvayətin sənədi nədir? Mötəbər deyil, lakin. Lakindən diqqət edin. Ləmmə tələqqəhəl kaffə ən kaffə. O zaman ki, cəm, digər cəmdən bu mövzunu məqbul olaraq qəbul elədisə, qunuv bisihatihə əndəhum ən taləbil isnəd iləhə. Sənədə ehtiyac yoxdur. Onu artıq onlar özü üçün nə sayırlar? Səhih sayırlar. Və diqqət edin, hədisdir. Sənədi nədir? Sabit deyil. Sənədi zəifdir. Amma bir cəm, digər cəmdən onu məqbul olaraq qəbul elədisə, orada sənəd araşdırmasına ehtiyac yoxdur. Onu mötəbər olaraq nədir? Sayacaq. Bu bir. İkinci, deməli, Ət-Təmhid kitabında, deməli, İbn Əbdülbirrin, deməli,
Səhifə cild el-cüz'ül 20, 20-ci cild səhifə 21. Yenə təqribən həmin məzmununda bir kəlmə qeyd eləyir ki, amma i'timar Rasulullah qəbləl həc. Həzrət Rasulullah Muhammed sallallahu aleyhi ve sellem. Ömrəni həcdən qabaq eləyib, ya həcdən sonra eləyib. Belə bir mövzuyət olur. Amma Peyğəmbərin həcdən qabaq ömrə eləməsi fəqəd zəkərna fihi hədis İbn Cəric deyir, həmən mövzuda İbn Cəricin hədisi vardır. Əkrəmə İbn Xaliddən nəql eləyir, o da Abdullah İbn Ömərdən nəql eləyir. Ki, Peyğəmbər həcdən qabaq neyib? Ömrə eləyib. Vahuva əmrun məşhur əndə cəmi əhli siyər və əl-ilm bil-əsəb. İlm əhlinin, tarix alimlərinin, hədis alimlərinin nəzərində bu hadisə nədir? Məşhurdur. Məşhurdur. Yuğni əl-isnad. Hədisin sənədinə ehtiyac yoxdur. Bu da söykəndi nəyə? Bir hadisə. Əgər ilm əhlinin yanında məşhur həddə gəlib çatdısa, həmən orada sənəd araşdırmasına ehtiyac yoxdur. Deməli, İmam, Hafiz, Əbi Ömər, Yusif ibn Abdullah ibn Muhammed ibn Əbdülbir Əl-Qurtubi. Hicrətin 463-cü ildə vəfat edir. Sonuncu mənbə, Əl-Mubdi' Şərhil-Muqni' 4-cü cilddə, səhifə 108-də. Burada da bir növ alver mövzusundan gedir söhbət. Hədis qeyd olunur, əgər satıcı ilə alıcı arasında ixtilaf olsa, əgər pul və satılmış əşya vardırsa, yetər addan o pulun geriyə götürəcək, bunu satdığı əşyanı geri götürəcək. Buyurur ki, bu hədis nədir? Zəif-i sənəddir. Amma Şafii buyurub ki, bu hədisin yolları nədir? Müxtəlifdir. Və İmam Əbdülbir də buyurub ki, bu hədis məşhurdur İraqda və Hicazda. Şöhrətən yəstəğni ənəl-isnad. Elə bir məşhurluq tapıb ki, da burada hədisin sənədinə baxmağa ehtiyac duyul. Deməli, bu üç mənbədən biz bir şey əldə elədik. O şey ki, məşhur həddə gəlib çatıb, onun sənədini araşdıran kimdir? Cahil. Alimlərin yanında bir mövzu şöhrət tapdısa, şöhrət tapıbsa, deməli onlar onu məqbul sayırlar. Məqbul sayırlarsa, deməli nəyəsə söykəniblər. Alim heç vaxt bilə-bilə özün dinləməz, cəhənnəmə salmaz, bir qismi çıxmaq şərtidir. Deməli, əldə elədiyimiz nəticə, üləmaların yanında bir mövzu şöhrət tapdısa, o hədisdən qaynaqlanırsa, o hədislərin sənədinə baxan nədir? Alim deyil, cahildir. İndi, Həzrəti Əli əleyhissalamın rüku halında sədəqə verməsi, üzüyünü verməsi məşhur bir mövzudur, ya məşhur bir mövzu deyil. Biz şiyələrdə bu mövzu məşhurdur. Bir alimimiz yoxdur ki, belə ta qədimdən bugünkü günə qədər desin ki, Həzrəti Əli əleyhissalam rüku halında bu işi görmür. Bütün alimlərimiz icma eləyir ki, Həzrəti Əli əleyhissalam bu işi görmür. Amma əhli xilafda bu şey məşhur həddindədir yayın. Birinci bəhsin ibtidasında qeyd elədir. İmam Alusi deyir ki, hədis alimlərinin çoxsu nə deyir? Bu ayə Həzrət Əli Aleyhisselamın haqqında nazil olub və Həzrət Əli Aleyhisselam da sədəqəsini verib. Çoxluq bunun eləyir deyil. Bu bir. İkincisi, Seyyid Əli Milaninin Ayətüb Təthir adında çox gözəl bir kitabı var. Həmən o kitabdan ağanın araşdırmasını sizə təqdim edeyim, qısa olaraq. Səhifə 10-da ağa buyurur, 4 əhli xilafın kəlam əqidə aliminin etirafını gətirir.
Birinci, Gazi El-Gazi El-İci Mevâkıf kitabında, Mevâkıf fi ilmil kelam, ilmil kelam sayfa 405'te buyurur ki, Ecme'el mufessirun, tefsir ehli icma eliller ki, bu ayet kimin hakkında nazil olup? İcma nedir? Meşhur bir hal. Meşhur bir şey. Meşhur bir vaziyet. İcma cüz'i meselede cüz'i şeye icma demirler. İcma odur ki alimlerin ekseriyeti bunu neyir? Artık mekbul sayılır. Birinci El-Gâdî El-İci Mevâkıf fi İlmil Kelam kitabında. İkinci Şerif Cürcani, o da elə bir Şerhil Mevâkıf kitabı 8. cüz sayfa 360'da buyurur ki, tefsir alimleri icma eləyir ki, bu ayet Hazreti Ali Aleyhisselam'ın hakkında nazil olub. Ve deməli, üçüncü alim İmam Taftazani, Sa'duddin Taftazani, Şerhil Meqasid kitabı 5. cüz sayfa 170'de ve 4. alim de Tecrid-i İtikada şerh yazan Alaeddin Quşçi Es-Semerqandi. Bu 4 alim deyirlər ki, tefsir alimleri icma ediblər, bu ayet kimin hakkında nazil olub? Hazreti Ali Aleyhisselam'ın hakkında nazil olub. Deməli, Ehli Xilaf'dan İmam Alusi buyurur ki, hadis alimlerinin çoxu deyir ki, bu ayet nazil olub Hazretin hakkında. Bu 4 alim deyir ki, tefsir alimleri icma edirlər ki, bu ayet nazil olub kimin hakkında? Hazreti Ali Aleyhisselam'ın hakkında. İndi oxuduğumuz o qanun, birinci qanun, o şey ki, ilm əhli arasında şöhrət tapdı, onun sənədini araşdırmağa ehtiyac duyulmur. Onun şöhrət tapması, hələ onun etibarlı olmasının neydir? Dəlilidir. Tüm alimler arasında batil şöhrət tapmaz. Bu aydındır. Bu birinci dəlil deyil. Bu sadece olarak bir elmi bir istilahdır ki, onu da bilməyimiz bu cəmçin vacibdir. Çox uzatmayacağım, fəqət mənbələri qeyd eləyəcəm, həmən o qanunun və alimlər tərəfindən məqbul sayılması. Zəif hədisdir, amma müxtəlif yollarla nəql olunur. Onun müxtəlif yollarla nəql olunması o hədisi zəifliyidən çıxardır, mötəbər bir hədisin həddinə qaldırır. Bu qanun var ya, yox. Alimlər bu qanunu qəbul ediblər ya. Birinci dəlilimiz Əs-Səvaiqül Muhriqə. İmam İbn Həcər Heytəminin yazdığı kitab səhifə deməli 184-dür. Diqqət edin hədisə. Və indi hədisi oxuyanda İbn Teymiyyənin kəlməsini gətirəcəm. Yəni İbn Teymiyyə öz qoyduğu qanuna özü əməl eləmir. Öz qəbul elədiyi qaydaya həmən bu qaydanı İbn Teymiyyə özü qəbul eləyir. Amma tətbiq məqamında nə edirlər? Yayınırlar. Mən onun bir növ fikirlərini cəm eləmişəm bu hədis haqqında, bu qayda haqqında qəbul eləyir. Hətta fasiqdən belə hədis nəql olunsa, 30 fasiq, 30 fasiq bir hədisi nəql eləsə, o hədis mötəbərdir. 30 fasiq, 30 facir bir hədisi nəql eləsələr, həmən o hədis İbn Teymiyyədə nə sayılacaq? Məqbuldur. Mötəbərdir. Amma üzüy hədislərdən, indi sənədlərim mən cəm eləmişəm, qeyd eləyəcəm, 10 səhabə nəql eləyir, səhabədir, amma bu qanun orada nə olmur? Tətbiq olamır. Elə öz alimi bir əməl burdadır. Öz başqa yerdə tətbiq eləyir. İndi gətirəcəm. Hətta əhli xilafın bəlkə bilmirlər ki, İbn Teymiyyənin bəzi ufik kitablarına şərhi var. Onu da gətirmişəm. Orada əməl eləyir orada. Amma niyə burada əməl eləmirsən? Əlaqlı. Olar, niyə olmaz?
inşallah bəhsi tamamlayım oxuyam. Gözümüz. İnşallah. Salavat çəkirəm Muhammed. Allahumma salli ala Muhammed ali Muhammed. Diqqət edin əziz qardaşlar. Mövzuya elə bir başlamışam. Deməli, səhifə 184-də İmam İbn Həcər buyurur. وَهَذِهِ الْأَسَانِيدُ وَاِنْ كَانَتْ ضَعِيفًا Bu qeyd olunan hədislər baxmayaraq ki, zəifdir sənədir. Qabul edir. Deyir, bu hədislərin hamısı nədir? Üzü yayəsi yoxa, burada başqa şeydir. Aşura günü, aşura günü, ailə için, ailənin güzaranının genişlənməsi için. Ailənin rifahının genişlənməsi için bu hədislər vardı. Aşura günü kim o ailəsinin rifahını genişləndirsə, o filan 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 əcrlərə malik olacaq. İbn Teymiyyə deyir ki, bu hədis nədir? Batildir, filandır, filandır. Amma İbn Həcər, İmam İbn Həcər nədir? Deyir, düzdür. Bu hədislər hamısı nədir? Zəifdir. Lakin nə var? İza dumma ba'duha ila ba'din bu hədislər biri digərinə qovuşdurulsa, biri digərinin yanına cərgə ilə düzəlsə, görürüz İmam İbn Həcər əhdəsət quvvətən bu hədislər qüvvət tapacaq. Və inkar İbn Teymiyyə İbn Teymiyyənin bu hədisləri inkar eləməsi ənnət tovsiətə ləm yerid fiha şeyun Ən Rəsulillah, əhli əyalın güzaranını genişləndirmək mövzusunda Peyğəmbərdən bir şey gəlməyib və qol əhməd ənəhu la yəsuh eyli zatihi fəlayən fi qovnəhu həsənən ləğiri. Deyir bu hədislərin, sənətlərin bir yerə cəm eləyəndə hamısı zəif olsa da belə, onların cəm halı bu hədislərə nə verir? Qüvvət verir. Yəni, mötəbərdir. Alim nə edir? Alimə etiraz edir və səhv tutur. İndi İbn Teymiyyə bu qanunu qabul edir ki, sən onda səhv tutursan, İbn Həcər, bəli, qabul edir. Özdə bundan ən aşağı həddində qabul edir. Fasik facirdən də gəlsə belə, müxtəlif yollarla oldu, İbn Teymiyyədə nə olacaq? Məqbul sənə. Deməli, birinci şahidimiz İbn Həcərin kitabından oldu ki, 20 hədisdir. 20-si də zəifdir. Hədislərin hamısı zəifdir. Amma müxtəlif ravilərdən nəql olunduğuna görə, onların hamısını bir yerə cəm eləyəndə bu hədis nə olur? Bu hədis nədir? Qüvvət tapır. Ona yalan, uydurma, Peyğəmbər belə şey deməyib, hökmü çıxartmaq olmaz. Niyə? Çünki qanun var. Əgər zəifin yolları müxtəlif oldusa, bir yerə cəm olunanda o hədis nə olacaq? Qüvvə tapacaq. Bu birinci. İndi gəlirik İbn Teymiyyənin bu qanunu qəbul edib elməməsi haqda olan kitab. Məcmu'ul Fətava. İbn Teymiyyənin Məcmu'ul Fətava kitabı. Demək, Əl-Cüz-i Thamin Əşər 18-ci cüz səhifə 18. Diqqət edin. Fəin təəddədət turuq. Əgər zəif hədisin yolları müxtəlif olsa. Və kəsrətəhə yuqavvi bağdaha bağda. Hədisin yollarının çoxluğu bir yerə cəm olduqda biri digərini inir, gücləndirir. Yuqavvi. Zəif, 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 20 ədəd hədisdir. Deyir, baxırıq, əgər hamısı bir nəfərdəndirsə, məsələn, 20 hədisdir, 20-si də zəifdir, 20-si də, məsələn, İbn Abbasdandır. Bu hədis nədir? Qabuldur. Niyə? Çün yolu müxtəlif deyil. Yolu nədir? Bir qapısı var, İbn Abbas. Amma yol zəif, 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 20 hədisdir. 10 səhabədəndirsə, 5 səhabədəndirsə, yəni bir neçə yolla bizə gəlib ünvanı altına daxil oldusa, bu hədis nə olacaq? İbn Teymiyyə deyir ki, qüvvət tapır. Hə,
Hatta benim esas o ısrarlı olduğum bir yeri. Qad yahsulul ilmu biha. Hatta ilimde elde eləmək mümkündür bu yolla. Hadisler zayıftır. Özü özlüyündə götürüləndə zayıf hadis o deməkdir ki, Peygamber bu sözü demir. Cübbəllidir bu, şəxs məcğuldur, yalan danışandır, düz danışandır. Bunun şəxsiyyəti bəlli deyil bizə. Təkliyidə götürüləndə bu Peygamberin adından yalandır. Qabul eləmir. Amma bu zayıf, eyni məzmun, qapını sağ əlindən aç. 10 səhabədən nəql oldusa, belə bir hədis yoxdur, sonra deməsindən hədis uyduruldu. Yox, misal, qapını sol əlindən aç. 10 səhabədən nəql olundusa, deməli, hədislərin 10-u da zəif olsa, əgər bunlar müxtəlif yolla bizə yetişib ünvanına daxil oldusa, bu hədislər deyəcəyinə, yəqinən Peyğəmbər bu sözü neyiniyib, deyib, niyə? Haradan bilmək, ravilər məcğuldur. Deyəcək, çünki yolu nədir? Müxtəlifdir. İbn Teymiyyə deyir ki, əgər hədisin, zəifin yolları müxtəlif oldu, cəm olanda biri digərin neyiniyib, gücləndirir. İndi gəlirik bir növ dəhşətli hissi. وَلَوْ كَانَ النَّاقِلُونَ Üç dəfə oxuyacaq. وَلَوْ كَانَ النَّاقِلُونَ فُجَّارًا فُسَّاقًا فَكَيْفَ اِذَا كَانُوا عُلَمَا عُدُولٌ Bir, iki. وَلَوْ كَانَ النَّاقِلُونَ فُجَّارًا فُسَّاقًا فَكَيْفَ اِذَا كَانُوا عُلَمَا عُدُولٌ وَلَوْ كَانَ النَّاقِلُونَ Sonra tercüme edin. فُجَّارًا فُسَّاقًا فَكَيْفَ اِذَا كَانُوا عُلَمَا عُدُولٌ Bir, hatta o hədis zəif ki var, ha, bəyək dedim sizə, yolların cəm eləyəndə, müxtəlif yolları cəm eləyəndə qüvvət tapır, hətta o hədisi nəql eləyənlər fuccar, fussaq olsalar belədir. Fuccar, facir kəlməsinin cəmi. Yəni, günah qalmır eləyir. Yalan danışır, oğurluq eləyir, zina eləyir, filan eləyir, filan. Günah əhli. Fussaq da fasıqın cəmi. Fasıq da hələ facirdən geri qalmır, qardaşlar. Deyir ki, hədis, zəif hədisdə, hətta belə fasıqlərdən, facirlərdən nəql olunsa belə, yol müxtəlifdirsə, onda nə olacaq? Məqbul sayılacaq, qüvvət tapacaq. Onda qaldı ki, o hədisdə adil insanlardan, alim insanlardan nə olsun, nəql olunsun. Bu bir. İkinci, İmam Suyutinin Təəqqubat Əs-Suyuti Ələ Mövduat adında kitabı var, Təəqqubat Əs-Suyuti. İbn Cozinin mövduatına bir növ İmam Suyutinin haşiyəsi. Deməli, həmən bu kitabda səhifə 341-də maraqlı bir mövzudur, diqqət edin. Bax, bu qanunun üstündə mən niyə uzun uzadı dayanıram? Çünki bu qanun 100 hədisin açarıdır. O 100 hədis ki, bunlar onu qoyublar ayağının altına zəif, zəif, zəif. Həmən bu qanun onları neyir? Qaldırır. Diqqət edin. Səhifə 341 Ənnəzər ilə Əliyin ibadə. Həzrət Əli əleyhissalamın vücuduna baxmaq nədir? İbadədir. İbn Cüzi nədir? Deyir, bu Peyğəmbərin adından uydurulmuş bir hədisdir. Peyğəmbər belə şey demir. Gözəl. Amma İmam Suyuti nədir? Deyir, həmən bu hədis sayın məni ilə. Əbu Bəkir nəqli edir. Osman nəqli edir. İbn Məsud nəqli edir. İbn Abbas nəqli edir. Muaz nəqli edir. Cabir nəqli edir. Ənəs nəqli edir. Həzrət-i Əbu Hüreyrə nəql edir, Soban nəql edir, İmran ibn Hüseyn nəql edir, Ayşə nəql edir, neçə nəfər olur? Bu səhabələrin nəql elədiyi hədisin hamısını ibn Cüzi nə edir? Rədd edir, quldur.
İmam Suyuti deyil, mənim fikrimsə el-metruk vel-münker. Münker hədis nədir? Ravi təkdir. Ravi təkdir. Və onun düz danışan olmağı sübuta yetirilmir. Leysə bi fiqa. Hədis nəql eləyə, həmən bu hədisə deyərlər nə? Münker hədis. Deməli, huvəl hədisə ləzi təfərrədə bi rivayətihi raculun zayıf və xaləfə bihi fiqa. Zəif bir ravi, düz danışan ravilərin əksinə olaraq hədis nəql eləyir. Bu cür nə rivayətə özdə tək, başqası yoxdur. Fəqət məsələn, ey Ənəs, Ənəs adında bir ravi, zəif ravidir və özündən düz danışan ravilər çoxluğuna zidd olaraq hədis nəql eləyir. Məsələn, hədis deyir ki, 20 səhabə deyir ki, qapını sağ əlindən açmaq eşitdir, Peyğəmbərimiz buyurub. Bir ravi deyir, yox, sol əlindən. Və bu ravinin də düz danışan olması sabit deyil, zəif ravidir. Və düz danışan ravilərin əksinə hədis neyini nəql eləyir. Bu cür nə hədisə deyirlər? Münkər. Bu bir. İkinci gəlirik, mətruk hədis. Yalancılıq damğası vurulmuş ravi tək olaraq hədis nəql elədirsə, həmən bu hədisə deyərlər nə? Mətruk. Deməli, huva ma yərvihi mən uttuhimə bilkiz mütəfərridən tək olaraq yalan damğası vurulmuş ravi hədis nəql eləsə, o hədisə deyiləcək mətruk. Deməli, mətruqla münkərin nə olduğunu bildik hədis qismində. İmam Suyuti görünədir. Zəif hədis yox ha. Mətruq və münkər hədis. Əgər mətruq və münkər hədis قلت المتروك والمنكر إذا تعددت طرقه ارتقى إلى درجة الضعيف القريب. Deyir əgər metruk və münker hədis yolları müxtəlif oldusa, o demək olar ki, heç kim tərəfindən qəbul olunmayan hədis növü qalxır nəyə? Qəbul olunan hədis növü. Mətruqdir, münkərdir, bu hədislər heç bir alim qəbul eləmir. Zəifin elə bir demək olar ki, son nöqtəsində duran nələrdir? Heç ona zəif də demək olmaz. Məqbul sayılmayan rivayətdir. Əgər bu rivayətləri, heç kim tərəfindən qəbul olunmayan rivayət, yolları bir neçə oldusa, qəbul olunmamaq həddindən qalxır nəyə? Alimlər yanında qəbul olunan həddə. Bu nə demək istəyir? Aşağıdan yuxarına sübut edir. 10-11 səhabi nəql eləyir ki, Həzrət Əleyhisselamın üzünə baxmaq nədir? İbadətdir. Şiyə kitabı deyir, Əhl-i-xilafın imamlarının iki imam arasında olan elmi münaqişədir. Deyir, İbn Cozi səhv edir. Çünki Əli Əleyhisselamın üzünə baxmaq hədisi 10-11 səhabədən nəql olunduğuna görə və hamısı zəif olsa da belə o məqbul həddində nə olmalıdır? Sayılmalıdır. Ən azı. Ən azı məqbul hədis həddində olmalıdır. Bu İmam Suyutinin və digər bir alimin, deməli, Əbu Həsən Əli ibn Muhammed ibn İraqil Künani 963-cü ildə vəfat edib, Tənzihü Şəriə Əl-Mərfuə adında kitab, orada da səhifə 382 və 383-də təqribən eyni hədisi, eyni kəlamı gətirir. Münkər hədisin yolları müxtəlif olsa, zəif-il qərib həddinə qalxır, bəl rubbəma yərtəqil Həsən, bu alim, deyir, ola bilsin bəzi məqamlarda zəifdən də yuxarı Həsən həddinə qalxa bilər münkər hədis. Və fəqət ünvan deyim, İmam Nəvəvinin kitab, Əl-Məcmu' Şərhül Mühəzzəb kitabı 16-cı cild, səhifə 400 və 401-də təqribən eyni mənada bu qayda məqbul sayılır. Şərh Fəthil Qədir
Deməli, İbn Hümam el-Hənəfinin 861-ci ildə vəfat edib, 4-cü cilddə, 2-ci cilddə, sonra 5-ci cilddə eyni məzmunda qeyd olunan mənada kəlmələr istifadə olunur. Zəif hədis. Yolları müxtəlif oldusa, nə olur? O, məqbul həsən həddinə qalxır. İndi, qanun aydındır. Zəif hissənəd hədis, məsələn, Həzrət Əli Əleyhisselamın üzünə baxmaq ibadətdir. Bunların kitablarını araşdırsın, görəcəksən ki, raviləri neyniblə vurublar. Hədislərin sənədlərini nə çıxardıblar? Zəif çıxardıblar. Amma bu qanun nədir? Hədislərə qüvvə verir. Yəni, bu hədisi həqiqətən də Həzrət-i Rəsulullah Muhammed Allahümme sələlə Muhammed Ali Muhammed həqiqətən də bunu Rəsulullah deyib. Hardan bildir Rəsulullah deyib bunu? Zəif də olmağına baxmayaraq, 11 səhabədən nəql olunduğu üçün bu hədis ülamalar arasında mötəbər həddə gəlir, çatır. Deməli, qayda haqqında kifayət qədər məlumat əldə elədik. İndi bu qayda fiqdə tətbiq olunub ya yox. Məsələn, mən müctəhid, fəqih, hədislər var. Şəriət hökmü çatdırmaq istəyirəm sizə. Hədislər var, amma hədislər nədir? Zəifdir. Zəif hədisə sökənib mən fətva verə bilərəm. Yəni, fətva verə bilərəm mənasını bilirsiniz nədir? Yəni, Allah və Rəsulu bunu deyir. Fətva bu deməkdir. Fətva, yəni Allah və Rəsulu mən dediyimi deyir. Fətva bu deməkdir. Mən zəif hissənəd hədislərə sökənərək, Allah və Rəsulu belə deyir, deyə bilərəm ya, yenə bu qanun ortaya çıxır. Zəif hissənəd hədisə sökənib Allah və Rəsulu belə deyib demək olmaz. Bu qanunun kökü. Amma bu zəif hissənədin yolları müxtəlif olsa, 5-6 səhabədən nəql olunsa və hədislərin hamısı belə münkər həddə də olsa belə, bəzi alimlərin nəzərində, məsələn, İmam Suyuti kimi və Tənzih-i Şəriə-l-Mərfuə kitabının sahibi kimi hədis münkər də olsa belə həsən həddinə, zəif-il-qərib həddinə inir, qalxır və ona sökənib Allah və Rəsulu belə deyib demək olar. Dəlil var? Bəli. Deməli, birinci gətirəcəyim dəlil Əl-Bəhrül Raiq kitabıdır Əhl-i Xilafın. Deməli, İbn Nüceymil Mısri 970-ci ildə vəfat edir. İndi isə Hicrətin 1433-cü ilidir. Üçüncü cilddə Əl-Bəhrül Raiq kitabı, üçüncü cild səhifə 101-də. Diqqət edin bu hədisə. Deməli, Vəl-Rabi ədəm lüzumuddəm لِحَدِيثِ الدَّارَ قُطْنِي الْمُف۪يدِ لِذَٰلِكَ Dikkat edin, mövzu neden danışır? Mövzunun kökü bile. مَنْ فَاتَهُ الْحَجْ بِفَوْتِ الْوُقُوفِ بِعَرْفَ Bir nefer gidip hacca. Allah Teala bütün müminlerimize hac nasip eylesin. Amin. Gidip hacca. Ərafata çata bilmedi. Sərhəddə yuvandı. Veya yolda gelende maşında nəsə bir problem vardı. Çata bilmədi. Cəmaat Ərafat çölündə ibadətləri ilə məşğul oldular və getdilər, nədir? Başqa sahir əməlləri yerinə yetirdilər. Bu adam çatdıra bilmədi. Əhl-i xilaf fəqihi nə fətvası verir? Deyir, əgər bir nəfər belə bir vəziyyətə düşsə, vüquf bi Ərafəyə yetişə bilməsə, fəl yuhil bi umratin və aleyhil həc min qabil bil adəm. Bu adam ihram paltarından ömrü ilə çıxacaq, gələn illəri vacibdir həci təzələsin, amma qurban kəsmədən. Həc
ziyaretinin emellerinden biri nedir? Kurban kesme. Ama böyle bir adam kurban kesmeyi ona vacibdir. Yaxşı, ey alim, ey İmam İbn Nüceym el-Mısri, sen bu fetvanı hardan verdin? Axı, bu illeri həcə gedə bilmədin, gələn il gedəcəm, minada kurbanımı kesməliyəm. Ama bu ağa deyir nədir? Kurban kesmək sənə vacib deyil. Harda, Kur'an'da harda yazılır? Heç yanda yazılır. Hədis var. Hədis də nədir? Zəifdir. Görürsünüz, Allah deyir, kurban kes. Kur'an'da həc əməllərindən biri nədir? Kurban kesmək və yaxud hədislərdə. Ama bu alem deyir ki, gedəsə həccə kurban kesməyəcək. Və söykəndiyi də hədis nədir? Zəif hədisdir. İndi mən bu uzatmaqdan məqsədim nədir? Sənin dinində gündəlik həc rükün, dinimizin, şəriyyətimizin rükünlərindən biridir. Orada zəif mövzusuna söykənib fəqih neynir? Fətva verir. Sənin boynundan vacib salır. Ama hamıya vacibdir. Bir dana sənə nədir? Vacib deyil. Nə hədisi deyim? Deyir, İmam Dara-Qutni hədis nəql edib və bu hədisin məzmununu ispatlayır ki, bir nəfər Ərafat çölündə dayanmağa yetişə bilmədisə, ömrə ilə ehram paltarından çıxsın və gələn illəri ona qurban kəsmək vacib deyil. Lakinnehu zayıf. Lakin bu hədis nədir? Zəifdir. Lakinne, bir lakin digər lakini peynir, vurur. Lakin teaddedet turuquhu. Bu hədisin yolları nədir? Müxtəlifdir. Yol müxtəlif olanda nə olur? Fəsara həsənən. Bu hədis zəif məqamından qalxıb hara? Həsən hədis. Həsən hədisdə mütəbər hədislərdəndir. Deməli, o bəziləri deyir, təqlid eləmək lazım deyil. Ay, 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 nə danışırsan? Sən təqlid eləməmək üçün gərək hədislərə elə əhatin olmalıdır ki, hədis zəifdir, qoy kənara əməl eləmək. Elə şey yoxdur. Zəifin bihar-ül-ənvarı xəmir kimi yoğurmalısan. Hədis zəif də olsa, yolları müxtəlif olsa, o hədis nə olacaq? Həsən əbdinə qalxacaq və həsən olduğuna görə ona söykənib deyəcəksən ki, sənə vacib deyil, amma sənə nədir? Vacibdir. Bu bir fətva. Digər əhli xilaf aliminin bir fətva, üç fətva nəql edəcəm. İbn Teymiyyəni saxlayıram axı. Rəddül Muhtar Reddül Muhtar kitabın adı Ala Ad-Durr Muhtar Şerh Tenvir Al-Absar İbn Abidin'in İmam İbn Abidin'in yazdığı fik kitabı Hicretin 1252. ildə vəfat edib. 6-cı cilddə diqqət edin səhifə 263-də. Bu günləri hövzə dərsinizə yazacaq. 263-də. Diqqət edin. Salavat zikrülü Muhammed. Allahümme salli ala Muhammed ve ali Muhammed. Mövzu cariye mövzusundadır. Hədisi tərcümə eləmirəm. Məhəllə şahidə gəlir. Buyurur ki, ennel hədizə daif. Həmən bu hədis nədir? Zəifdir. Buyurur, və la yadur daifu. Hədisin zəif olması zərər gətirmir. Bir neçə kəlmə qeyd edir, sonra buyurur. Və leysə kullu daif batil. Bütün zəif hədislər batil deyil. Bütün zəif hədislər batil deyil. Və daifu izə təəddədət turuquhu yərtəqi iləl həsən. Zəif hədisin yolları müxtəlif oldusa, hansı həddə qalxacaq? Və bu qaydaya söykənir, cariyə mövzusunda da fətvasını verir. Və üçüncü və sonuncu qeyd eləyəcəyimiz mənbə İbn Teymiyyənin Şərhül Umdə fil Fiqh. Şərhül Umdə fil
fiqh. Ola bilsin, bəziləri elə bilsin ki, İbn Teymiyyənin fəqət fiqh kitabı Məcmu'ul Fətavadır. Amma xeyr, bir növ Umdə adında bir fiqh kitabına da İbn Teymiyyənin şərhi vardır. Birinci cilddə, deməli, Şərhül Umdə fil fiqh İbn Teymiyyəl Harrani Əd-Dəməşqi Hicrətin 728-ci ilində vəfat edib. Birinci cild, səhifə 415. Diqqət edin, bu qanun yadımızda qalsın və Məcmu'ul Fətavada fasiq facirdən də nəql olunsa zəif, yolları müxtəlif olursa, qüvvətli hədis həddinə gəlib çatır. Səhifə 415. İkinci, Ənnə dəlikə qəd rüviyə ənin nəbi sallallahu aleyhi və səlləmə kəmə yəqulun sallallahu aleyhi və alihi və səlləm kəmə nəqul min hədis Əbil Cüheym və Abdullah ibn Ömər və Cabir və Əslə qavlən və fiilən ənnə təyəmmə darbatun lilvəc və darbatun lildıra'in ilə zirfaq. Mənası nə? Bir hədis nəql olunur bu qeyd elədiyim şəxslərdən, təyəmmüm mövzusundadır. Diqqət edin, bu mövzuda maraqlıdır. Təyəmmüm haqqında bunlarda müxtəlif hədislər. Hədisin biri belədir. Darba, yəni əl torpağa vurulur. Vuruldu. Lil vacih, bir zərbə vurulur üzə sürtmək üçün təyəmmüm alanda. O darbatun lil zira'in ilən mirfaq. İlən mirfaqayın. İkinci də zərbə vurulur bizdə nədir? Biləkdən parmaqların ucuna qədər. Amma bu hədisdə bunlarda bir növ mirfəqə qədər. Yəni bu hissəni dəstəmazda necə yumursan, torpaqla da həmən o hissələr normaldır, əhatə olunmalıdır. Üz və zirayın. Bir bu hədis nəql olunur Əbu Umamədən və hiyə inni zaufət. Deyir, həvə hədis zəif olmağına baxmayaraq, diqqət edin. Fəqət təaddədət turuqa, bunu İbn Teymiyyə bu hədis zəifdir, amma yolları nədir? Müxtəlifdir. Vəl-əməlu bil-ziaf fil-fəzaili caizun. Fəzilətlərdə zəif hədislərə əməl eləmək nədir? Caizdir. Fəzilətlərdə zəif hədisə əməl eləmək nədir? Caizdir. Və eyni zamanda da hədisin yolu, zəif hədisin yolu müxtəlif olduysa, o naqillər fasik, facir olsa da belə o hədis qüvvətli hədis hökmündən olacaq, olacaq. İndi, sizə kim dedi ki, Həzrəti Əli əleyhissalamın rüku halında sədəqə vermə hədisi zəifdir? Bunların nəzərində müxtəlif yollarla sizə kim dedi, nəql olunur? Bəli, mən dedim. 10 sahabədən bu hədis nə olunur? Nəql olunur. Həzrət Əlinin üzünə, vücuduna baxmaq ibadətdir. Neçə sahabədən nəql olmuşdur? 10. Deyək 10. Həmən bu hədisdə çox təəssüflər olsun ki, 10 sahabədən nəql olunur. Bu cürlə nəql olanda bu zəif İbn Teymiyyənin öz fətvasına, öz qəbul elədiyi rəyə əsasən hansı həddə qalxmalıdır? Məqbul, güclü hədis. Yolların cəm eləyək, görək Allah Teala nə göstərir. Salavat zikrini Muhammed. Allahümme salli ala İndi mən yolların deyim, siz də bir növ qeyd. Tamam, qalsın. Deməli, birinci səhabi Ər-Riyadun Nadira. Ər-Riyadun Nadira kitabı. Deməli, Əl-Cüz-ü Salis 3-cü cild. Deməli, İmam Təbərinin bir növ təbəri müxtəlifdir. Bu kitabın sahibi elmi bir növ dairələrdə Muhibbut Təbəri kimi seçilir. Təbəri tarixçi, müfəssir var, bir də Muhibbut Təbəri. Bunlar bir-birindən fərqli alimlərdir. Deməli, 3-cü cilddə səhifə 179-da. Hədisin nömrəsi 1617. Ən Abdullah ibn Səlam, Peyğəmbər səhabəsi Abdullah ibn Səlam
nəql eləyir ki, Həzrət Əli əleyhissalam rükü halında nə edir? Üzüyü verir. Hədis zəifdir. Bir, Abdullah ibn Səlam unutmayın. İkinci, İmam Suyutinin Durrül Mənsur təfsiri burada olan səhabələrə diqqət edin. Deməli, Durrül Mənsur 5-ci cild. Səhifə 359, 60, 61, 62. Bizə fəqət hansı səhabələr hədisi nəql edir? Çünki biz sübut eləməliyik ki, Həzrət Əli əleyhissalam rükü halında üzük vermə hədisin yolları nədir? Ən azı mənim naqis araşdırmam 10 səhabə tapıb. Amma mən bəzi alimlərdən eşitmişəm ki, 30-dan yuxarıdır. Eybi yoxdur, elə mənim araşdırmam da kifayətdir. Çünki Həzrət Əlinin üzünə baxmaq ibadətdir. Neçə səhabədən idi? 10. Hətta münkər olsa da belə, mətruq hədis olsa da belə, 10 səhabədən məqbul nəql olunduğuna görə Əz-zəifil qarib həddinə qalxır, o da ülamalarda nədir? Məqbuldur. Deməli, diqqət edin. Birinci hədis Ən İbn Abbas, Abdullah İbn Abbas nəql eləyir ki, Həzrət Əli əleyhissalam rükü halında üzüyün verdi və 55-ci ayə nazil oldu. Neçə sahabı oldu? 2. Abdullah ibn Salam, Abdullah ibn Abbas. Gəlirik ikinci sahabi. Əmmar ibn Yasir, Peyğəmbər sahabəsi, Əmmar ibn Yasir nəql edir, səhifə 360-da. Həzrət Əli əleyhissalam rükü halında üzüyün verdi və bu ayə nə oldu? Nazil oldu. Neçə sahabı oldu? 3. Gəlirik digər bir sahabi. Ən Əli ibn Əbi Talib Ən Əli ibn Əbi Talib Həzrət Əli əleyhissalam özü deyir ki bu ayə kimin haqqında nazil olub? Mənim rükü halında üzüyümü verdim. Neçə səhabə oldu? 4. Deməli İbn Abbas Əbi Rafi, Əbu Rafi Möblə Rəsulullah. Əbu Rafi də Peyğəmbər səhabəsidir. O da deyir ki, Həzrət Əli əleyhissalam rükü halında üzünü neçə səhabə oldu? 5. Demək, burada olan hədisdə bura. İndi gəlirik Şəvahid-i Tənzil kitabı. Şəvahid-i Tənzil, İmam Həskaninin diqqət edin. Deməli, salavat şükür eləyir Muhammed və Ali Muhammed. Allahumma salli ala Muhammed və Ali Muhammed. Deməli, Əmmar ibn Yasiri qeyd elədik. Cabir ibn Əbdillah el-Ənsari hədisin nömrəsi 232, səhifə 147-dir. Neçə sahabı oldu? 6. Əmir əl-Müminin özü bunu qeyd eləmişik. Miqdad ibn el-Əsvəd 7. Əbu Zər el-Qifari 8. Deməli, Miqdadın nəql edədiyi 234-cü hədis, Əbu Zər el-Qifarininki 235-ci hədis. Deməli, Abdullah ibn Abbası da qeyd eləmişik. Abdullah ibn Abbasın nəql elədiyi hədisdə Həssan ibn Sabitin şeiri də var. Yəni, bir hədisin içində İki səhabənin bu ayənin həzrətin haqqında nazil olması qeyd olunur. Demək. Salavat zikri eləyə Muhammed və Ali Muhammed. Allahumma salli ala Muhammed və Ali Muhammed. Bir də Sələmə ibn Kuheyl. Sələmə ibn Kuheyl. O da Həzrət-i Rəsulullahdan hədisi nəql edir. Deməli, hədisin nömrəsi, deməli, mənim əlimdə olan, deməli, Abdullah ibn Abbas. Bir dəqiqə, onun dəqiq ünvanını deyim, onunla da qutaraq inşallah. Abdurrazzaq, Muatil ibn Abbas,
Əsakir Sələmə ibn Kuheyldən hədisi nəql edir. Tasaddaqa Aliyyun bi xatəmihi və huva raqib. Həzrət Əli aleyhissalam rüku halında üzüyünü neynədi? Sədəqə verdi. Neçə sahabə oldu? Deməli, əgər hətta hədislərin hamısı zəifdir. 10 sahabədən nəql olunduğuna görə bu hədis nə olmalıdır? Özünün və bütün alimlərin qəbul elədiyi qanuna əsasən məqbul sayılmalıdır. Vaxtımız dar olduğuna görə o alimlər ki, çünki burada İmam Həsəkaninin səhih sənəd hədis də gətirib və fəqət elan edeyim də, İmam Suyutinin Lübabın Nüqul kitabı, burada da başqa bir rəy vardı və digər alimlərin də bir növ hədisin mötəbər olması haqqında qəti fikirləri vardır. Fəqət elə bir məlumat nəzər üzə çatdırım ki, Əhl-i Beytin haqqında ehtiyatlı olmaq lazımdır. Hədis zəifdir deyə onu tərk eləməyə icazə verilmir. Fəqih özü qəbul elədiyi, alim özü qəbul elədiyi hədis qanunu burada əməl eləyir, amma Əhl-i Beytə çatanda həmən o qanun olmur, tətbiq olunmur. Niyə? Niyə İmam Suyuti tətbiq eləyir? İbn Cüzi, İbn Teymiyyə, İbn Filaniyyə qəbul eləmir. Qanun həmən qanun. Allahın hökmün insanın boynundan salmaq olur bu qanuna əsasən. Amma Əhl-i Beyt fəzilətində bu qanuna rəyət. Hədis zəifdir, qəbul eləmirəm. Bu sözü kim dedi? Cahildir. Hədis zəifdir. Onun yollarını araşdırmışsan, əgər yollar araşdırılıbsa, necə biz araşdırmışıq, 10 yolla Həzrət Əleyhisselam rüku halında üzüyün verib və Əhzab Maidə Suresinin 55-ci ayəsi o hadisə ilə əlaqədar nazil olub. Bu da o deməkdir ki, hətta hədislər münkər də olsa belə, mətruq də olsa belə, zəif də olsa belə, yol müxtəlif olduğuna görə və ortada bir növ müttəhəm yalancılardan nəql olunmadığına görə bu hədis nədir? Qəvi hökmündədir. Allaha and verən İzzət Cəlalına xatir bizləri öz hifz amanında saxlasın. Allah Taala bu cənnə halal ruzu nəsib eləsin. Allah Taala Azərbaycan şəhidlərin qəribi rəhmət eləsin. Hal-hazırda səngərlərdə zabitlərimiz, əskərlərimiz bizləri qoruyurlar. Allah Taala onları fərdən-fərda öz ailələrinə salim-qanim qovuşdursun. Allah Taala bizi və bu cəmi və bizi dinləyən bütün mömin-möminatı özündən razı salsın. Amin. Özü razı qaldığı əməllərə müvəffəq eləsin. Amin. Allah Taala Əhl-i Beyti bizdən razı salsın. Amin. Allah Taala bu cəmi inşallah daimən Əhl-i Beytə yaxın və özünə yaxın insanlardan qərar versin. Amin. Allah Taala zamanının imamın bu cəmdən razı salsın. Amin. Salavat çəkirəm. Allah.